Salam dostlar. Necəsiniz? İnşallah yaxşısınız. Şükür, biz də yaxşıyıq. Hamı çayın çörəyini yeri yığışdıq və sırası günorta yeməyinə başladım. Günorta yeməyi də dünənləri çalıb çəkdiyimiz ətdən bir balaca qalıbdı. Çox az qalıbdı. Nə o yanlıq, nə bu yanlıq. Yəni elə bir ətdir ki, bir balaca üstlərində sümük var idi, çox az. Onları çatdım yumuşar ət olaraq. İndi onu çəkib küftə pişirəcəm. Hər şey dəyərlidir. Heç nə israfa vermirik. Həqiqətən, bəzən pişirəsində deyirsən, bu boyda ətdən nə olacaq, bu ət nədir? Həm sonra şişəmi gəlmədi, ney nədir bilməm, bu xan onu çəkmədi, çəmur var. Qaldı, yəni ondan ötürü küftə pişirmək olar biraz. Biraz noxud, donmuş noxudum var, onu çıxardım. Su tökəcəm, donu açacaq, onu da çəkin. Noxudun düyüsünü də az edəcəm, çünki içi çox olmasın da, yəni düyüsü noxud küftəsi olmasın. Sağ olun.
Bıçaq keçdi, belə kəsmək var, bilirsiniz nədir, üzdən dərinə götürdü, getdi. Biraz azca qan çıxdı, yəni böyle kəsilmədi də. Kəsik deyil, üzdə, tam üzdərinə götürmüşdü, eləm ki, belə buradan bura. Neçə gündür də yenə tetrasiklin mazıdır, vururam, üstünə lekoplastır yapışdırıram. Amma bütün günü suda, hər dəqiqə suda olduğunu biləyim, elə bir zoqquldur, elə istəyirəm, çocuq su çəkibdir, nədir, istəyirəm, ona kömək eləmirəm, mazda vururam, yapışdırıram, aha 5 dəqiqə, 10 dəqiqə, əl yiyorsan, yenəsə bir şey, yenə qopur, maz gedir, indi elə, yəni normalda heç bir günü deyil, belə ağrımırdı. İndi ucu zoqquldusunu istəyirəm, gətdim, yenə maz vururam, üstünü yenə yapışdırıram, amma 5 dəqiqə gəlirdi. Yəni, atacam bir suya, yenə Məli cərəyən ağrın keçdi. 5 dəqiqədə tamam oldu. Verə bilər. Aha. Nə qaldı? Siz ayağını bayaq kamera açıq olardı görərdiniz də. Telefonumu götürüb. Hə, mən deyəndə ağrıyır. Hə. Telefonu götürüb qaçıb bu kravatlarının pelləkanına qalxanda kiçidə möhkəm. Dizdən aşağı. Bir çığırırdı, bir ağlayırdı nəfər. Uşağa kömək eləyin, balaca uşağa kömək eləyin. Bir şey verin, başım qarışsın, telefon verin. Nə var, nə var, deyil, vay ala geçirsin. Əşrəm bəy. Hə? Qəşəy bilər, şey götmüşük. Adnədir, yevreysli, donsuz olur. Sır qapçı olur, dəzət deyilmiş, oradan oldu. Elə bir cək, bu özdən yol çıxırır. Neyse. Haber veren yok değil mi var paketten şu kadar? İki tane de. Ben bunu götürdüm, progon dedim yok o yemekti. Artık bilir bir yemekti. Sabunu kapratak böyle az yukarı yana aşmasın diye. Bunu koydu oradan da ağzını öptü. Neyse oturduk Samuel'de kalktı. Cevapsı her şey kaydasını da rinmen açtı. Yemekler paylanında dedi. Ben bu kuratını bu kakan pulunu düptü. Geldiler bunun için birimizi verdiler. Şeylerde tot edilir, sabır ol kadar minir. Şey kurtulma koyarım. Hem özme denen, hem özme denen. Ben gelmiştim, totu yememiştim. Ben parta parta yolum yol boyu yiyerim. Başlarına. Evden taksiye bile de yiyerim. O akşam belentine neyse bir kız getirdi bizim yemeğe zaten paylaştı. Böyle açtım üstüne baktık böyle yavaşlığına. O tiyə dedim, atıldım, bu nəsə mən diyor, ağırlı, yeyirsən sən yer, dedi, ağzını geçir, öt, dedi. Belə dedim, indi buraya, gədən gününə bağırdı sən. Bunu qoydum, oraya əlim attım, oradan sunu qanı götürdüm, qoydum qucağıma. Kənd toyuqların budu çıxır, qanadı çıxır, bu da çıxır, baxır, dəl olur. İndi ki, ne qədər bir çıxır, baxır belə, deyirəm. Mən dedim, Sen de başladın ayağın kamerayı sert söndürün kimi. Yeni el var öz gülməli hadisələrindən. Telefonda da biraz danışdı. Dedim siz de darıxmışsınız bir qulaq asın. Siz de biraz gülün. Aysel gəlib plavniyadan yemək yemir. Xala gətirdiyi cəvizli içi sözələrdən marazinika qoymuşdur. Onların axırı ilə elə çıxatmışam bir ikisini yeyib, biri yeyib deyəsən ikisini. Hə, bir şəkərlə bir pər ondan yeyib. İndi iki dənə qalmışdı, onları da istitdim. Onları yedim.
Sana gelir de. Otur burada, soğuk. Geldim, sağollaşım sizinle. Bu cinlik bu kadar olsun bizden. İnşallah severek ve beğenir izlediğiniz bir vlog olur. Sağ olun. Helal ise görüşelim inşallah.